Suriyada hökumət qüvvələrinin indirdiyi ağır zərbələr nəticəsində xəsarət alanlar Türkiyənin Kilis vilayətinə gətirilib. Suriya hərbi hava qüvvələrinə məxsus təyyarələr bu səhər Rifat qəsəbəsinə və yaxınlıqdakı kəndlərə varil bombaları yağdırıb. Ağır zərbələr nəticəsində azı 20 nəfərin öldüyü, 50-yə yaxın insanın isə yaralandığı bildirilir. Xəsarət alanlar Suriya-Türkiyə sərhədindəki Üncü Pınar sərhəd keçid məntəqəsindən Kilisə gətiriliblər. Kilis dövlət xəstəxanasına gətirilənlər ikisi ölüb. Bunlardan ada zərbələr nəticəsində ölənlərin sayının artacağı da istisna edilmir.